Salam. Real TV-də kulturoloq, Azərbaycan Dövlət Dərəçilik Akademiyasının professoru, Simurq Azərbaycan Mədəniyyət Assosiasiyasının prezidenti Fuad Məmmədovun profilidir. Fuad müəllim, hoş gördük Real TV-də və profil layihəsində. Şadam sizi görməyə. Real TV-də görüşsək də profil layihəsində ilk görüşümüzdür və mən istəyirəm ki, bizim bu çıxışımızın, bizim söhbətimizin əvvəlində biz bir balaca bugün daha çox aktual olan bir məsələyə toxunaq. Cənab Prezident, bildiyiniz kimi, bu yaxında, bu günlərdə Bakı Dövlət Universitetinin 100 illik yubileyində iştirak elədi və orada əslində elə mədəniyyətlərin toqquşması, mədəniyyətlərin böhranına işarə edən müəyyən məsələlər aydınlıq gətirdi. Mən indi bilmək istəyirəm ki, Fuad müəllim, əslində Azərbaycan və Qərb mədəniyyəti, yaxud dünya mədəniyyəti, əslində biz nələrdə uzlaşırıq və nələrdə uzlaşmırıq və uzlaşmamağımızın problemləri gələcəkdə hansı böyük fəsadlara gətirib çıxara bilər? Cənab Prezident çox düzgün qoyub məsələni. İş orasındadır, kör-körana heç nəyə götürmək olmaz. Mütləq hər bir millət, hər bir dövlət, hər bir insan seçməyi bacarmalıdır. Alovu götürüb külü atmaq lazımdır. İndi Avropada yaxşı şeylər də var, yaxşı olmayan mənəviyyatsız şeylər də var. Biz indi Avropada deyə hər şeyi götürməliyik, bəs onda bizim öz mədəniyyətimiz, öz ənənələrimiz. O başqa məsələdir ki, hər bir millətin mədəniyyəti mütləq kulturogenezlə bağlıdır. Kulturogenezlə də nədir? Kulturogenez mədəniyyətin daxili inkişafıdır. O nədən ibarətdir? Ənənə ilə innovasiyaların qovşağı. Ümumiyyətlə baxın, bax mədəniyyət hər bir insanın, millətin, istənilən dövlətin mədəniyyət bütövlükdə o bir quşa bənzərdir. Onun iki qanadı var. Biri mənəvi mədəniyyətdir, o birisi əqli mədəniyyətdir. Əlbəttə hər bir millətdə, hər bir millət üçün çox önəmli nədir? Birinci növbədə mənəvi mədəniyyətin inkişafı. Hər bir ailədə, kollektivdə, cəmiyyətdə mənəvi insanların formalaşması və inkişafına çalışmaq lazımdır. Amma təkcə mənəvi mədəniyyətlə iş gedməz. Çünki mənəvi olan bir kəs çox gözəl, alicənab insan olduğu bir zamanda əgər o əqli mədəniyyətini inkişaf etdirməyibsə, o öz dəyərlərin, milli dəyərləri, xalqını, dövlətini qoruya da bilməz. Yəni, aciz olar və tapdaq altında qala bilər. Bu əsas rol oynayır, belə çıxır ki. Əlbəttə, təbii. Bilirsiniz, mütləq biz əgər istəyirik ki, bizim mədəniyyətimiz qüdrətli olsun, özünə məxsusluğunu itirməsin, biz gərək əlbəttə öz gözəl mənəvi keyfiyyətlərimizi inkişaf etdirək bir tərəfdən, amma o gözəl mənəvi insanlara gözəl də təhsil verək. Özdə mən onun tərəfdarıyam ki, məhz bugünkü gündə ona çox böyük ehtiyac var. Kulturoloji, ikinci kulturoloji təhsil. Çünki kulturoloji təhsil universal bilikləri verir insana. İnsan qüdrətli olur. Yəni bir mənalı bir bilirsiniz dəhlizlə görmür dünyanı. Hər tərəfli, sistemli. Axı dünya sistemli. Siz də sistemsiz, mən də, hər bir insan, balaca atom da sistemli. Mənə maraqlıdır ki, yəni o forumlarda ki, siz çıxış eləyirsiniz kulturoloq kimi, Azərbaycanın yeri kulturoloji baxımından necə görünür? Yəni biz tutaq ki, ziddiyyətlər mi var, yoxsa boşluqlar var, yoxsa biz artıq tam demək olar ki, yerimiz elə oradır. Yəni, problemlər yoxdur, sadəcə inkişaf lazımdır. Nə var orada, necə görürsünüz o mənzərəni ümumiyyətlə, nə müşahidə edirsiniz? Ümumiyyətlə, mən sizə deyim ki, Azərbaycan kulturologiyası dünyada tanınıb. Tanınır artıq. Bəli, tanınıb və çox yüksək qiymət verilir. Dünya praktikasında biz, bax, oktyabr ayında, Qusarda ilk, kulturoloji dərimi masa keçirdik bir problem üzrə. Bütün dünyada yüksək mədəniyyətli insanların inkişafı. Bunun üçün nə lazımdır, Fuad müəllim? Məsələn, yüksək mədəniyyətli insan deyil. Gəlin belə bir sual verim də sizə. Tutaq ki, urbanizasiya prosesi gedir, şəhərlər böyüyür. Bəli. Və kəndlər, baxırıq ki, əriyir. Yəni, kəndlər çıxır sıradan, insanlar tərk edir, gəlir böyük şəhərlərə. Bəli. Maraq var. Yəni, bunun fəsadları necədir sizcə? Kənddən çıxır insan gəlir şəhərə. Deməli,
ziddiyyət yenə də mədəniyyətlərin o toqquşması ilə xarakterizə olunmalıdır. Bəli, Kamran bəy, yol, bir yol var. Ancaq, bax, dövlət səviyyəsində biz gərək bunu eləyək və beynəlxalq səviyyə. Bəzi bizim innovasiyalarımız artıq çıxır beynəlxalq səviyyə. Yüksək mədəniyyətli insanları Azərbaycanda biz formalaşdırıb inkişaf etdirməliyik. Bunun üçün nə lazım? Aha. Əlavə kulturoloji təhsil kimdən başlanmalıdır? Müəllimlərdən, məmurlardan, jurnalistlardan və başqa mütəxəssislərdən bir tərəfdən, digər tərəfdən də ki, əhali arasında kulturoloji marifi aparmaq lazımdır. Yəni, bütün bu əldə olunmuş dünya praktikasında universal kulturoloji biliklər ki, var o quşun iki qanadının harmonik inkişafını təmin edib, bunları ilk növbədə gənclərə və uşaqlara öyrətmək lazımdır. Adım, siz qeyd edirsiniz ki, öz kitablarınızda, müsahibələrinizdə dünyanı mədəniyyət xilas edəcək. Bəli. Fatma, bəs dünyanın mədəniyyəti xilas eləməsi üçün əslində nə lazımdır? Tutaq ki, bugün ərəb ölkələrini misal götürək, siyasət həmin o xalqları qurbana çevirdi. İnsanlar mühacirətə getdi, insanlar bəli, miqrantların sayı çoxaldı, insanlar öldü. Yəni, 100 illər bəlkə də lazımdır ki, ölkələr bərpa olunsun. Bəlkə elə əslində bu da elə mədəniyyəti qorumamağın nəticəsi idi. Bax, bu ziddiyyətlərin. Bunu mən istəyədim biraz əlbəttə, geniş izah edəyəsiniz. Əlbəttə, mən deyim də, siyasətdə mən özüm idarə etmə mədəniyyətindən dərs deyirəm, bilirsiniz də. Bəli. Dövlət İdarəçilik Akademiyasında bizim hörmətli prezidentimiz yanında. İş orasındadır ki, mütləq gərək dövlət siyasətində prioritetlər həmişə mütəmadə dəyişsin, korrekt olunsun. Niyə? Çünki bütün dünyada daimə mütəmadə dəyişikliklər gedir. Qeyri-müəyyənliklər çoxdur. Eyni statik sistemi istifadə eləyəndə görsən ki, alınmır. Burada sistemli yanaşma var, situasiya yanaşması var. Elə idarə etmənin özündə klassik məktəbi var, neoklassik insan münasibətləri məktəbi var. Görün, idarə etmənin məsələn bir neçə elmi prinsipləri var. Strategiyası var, texnologiyası var, psixologiya və ya etikası var. Public relations sosiologiyası var, bəli. Estetika dizayn. Bunlar hamısı çox çevik istifadə olunmalıdır. Zamanın tələblərinə uyğun, zamanın çağırışlarına uyğun. Olmasa ən gözəl müddəalar öz əhmiyyətini itirir, artıq bir effekt vermir. Ona görə bugün Azərbaycanda, misal üçün, çox gözəldir o multikulturalizm siyasəti, çünki bizim həyat tərzimizdir və Azərbaycan doğrudan da bir xalq olaraq biz bir neçə etnosdan ibarətik. Müxtəlif dinlər burada təmsil olunub. Çox müdrik bir siyasətdir. Amma bugün yavaş-yavaş kulturoloji nöqtəyi nəzərdən biz gərək meritokratik mədəniyyəti də aşılayaq. Meritokratik mədəniyyət, deməli, meritus layiqli deməkdir. Layiqli insanların formalaşması, biz elə bununla məşğuluq. Həmin dediyiniz yüksək mədəniyyətli insanlar. Bəli. Onun mən formulasını hazırlamışam, o dünyada bəyənilib. Azərbaycan üçün də bu çox aktualdır və mənə elə gəlir ki, biz bunu eləsək, nə qədər bizə milli maraqlarımıza cavab verir. Özü də hakimiyyətin maraqlarına da cavab verir. Hər tərəfli Azərbaycana xeyirdir. Niyə? 4 dənə meyar var. İnsanın bacarığı və istedadı. Məsələn, insan doğulanda Allah Tala ona ağıl verir. Ata-anadan müəyyən bir genetik mədəniyyət keçir. Eyni zamanda Allahdan ilahi keyfiyyətlər də verilir. Kiməsə biraz çox, kiməsə biraz az. Bax, bunların hamısından istifadə edərək, hər bir şəxsiyyəti ailədə, uşaq doğulanda, ata-ananın borcudur. Gərək meritokratik tərbiyə eləsin. Yoxsa cəmiyyət nətər inkişaf eləyəcək? Bəs ata-ana yüksək mədəniyyətdə olmayanda necə? Çox pis,
çox pis. Mən öz tələbələrimə də deyirəm, hər yerdə də deyirəm ki, əgər atanın, ananın yüksək mədəniyyəti yoxdursa, o evlad hardan? O evlad qismən götürə bilər məktəbdə, ali məktəbdə, cəmiyyətdə, kitablardan və müdrik insanlarla ünsiyyətdən. Başqa yolu yoxdur. Ən vacib mənbə, inanın mənə, hətta o ali təhsil öz yerində əlbəttə lazımdır. İnsanın özü öz üzərində işləməsi, təkmilləşməsi, kamilləşməsi onun mənbəyi kitabdır və müdrik insanlardır. Bilirsiniz, əvəz olunmaz bir şeydir. Çünki internet sadəcə informasiyadır, onu düzgün istifadə eləməyi hər adam bacalmır. Fuad müəllim, mən bir sual verim sizə. Yəni, istər-istəməz mədəniyyət, şünaslıq, yəni kulturologiya, yəni, qeyd elədiyiniz kimi, yəni ailədən başlayan bir əslində bir anlayışdır. Siz bəli, genləri qeyd elədiniz, ilahidən gələn bacarıqları qeyd elədiniz. Məsələn, belə deyim, tutaq ki, biz bugün kifayət qədər cəmiyyətdə şiddət görürük. Qadınlara qarşı, insanlara qarşı. Bəlkə biz elə o yüksək mədəniyyətli insanları ələ yetişdirə bilmədiyimiz üçün gələn nəsil şiddətə meyilli olur. Yoxsa bunun tamamilə problemi, doğru. Bunun problemi bəlkə başqa bir problemi də var. Kamran bəy, bu problem elə əsl onun nüvəsidir. Nə qədər bizim cəmiyyətdə yüksək mədəniyyətli insanların sayı çox olsa, bir o qədər bizim milli qüdrətimizdə qüdrət çox olar. Bir xalq kimi, bir millət kimi. Dövlətimiz də daha qüdrətli olar. Çünki mədəniyyət nədir? Bax, insanın 5 əsas mədəni göstəricisi var. Nədir? Bilikdir, bacarıqdır, mütəşəkkillikdir, mənəviyyatdır, mən o mənəviyyatı birinci yerə qoyardım. Bir də yaradıcı fəaliyyət. Çünki insan bir şey yaratmasa, onda o pasiv mədəni insandır, onun xeyri çox az olacaq. Uzağı bir zərər vurmayacaq. Amma gərək insan təkcə özü üçün yox, başqaları üçün də yaşasın. Başqaların rifahı, milləti, cəmiyyəti, dövləti də düşünsün. Fuad müəllim, bir sual da yaranır. Bir balaca, bir geniş miqyasa çıxaq. Yəni, Avropa insanı və Azərbaycanlı, ya şərqli obrazı, Avropalı və şərqli. Siz bunu kulturoloq kimi necə müqayisə edirsiniz? Əslində, fərq nədədir? Bilirsiniz, dəyərlər sistemi bir qədər fərqlidir. Əslində, əgər siz baxarsınızsa şərqlə qərbə, biz görəcəyik ki, mədəni inkişafın əsası tamamilə fərqlidir. Məsələn, şərqdə əsas nədir? Din və ənənə. Aha. Bəs qərbdə nədir? Şərqdə din olduğu bir zamanda qərbdə fəlsəfədir. Amma orada da din var axı. İnsanlar kilsəyə gedir. İndi görün, indi görün mən nə deyirəm. Bəli. Bəli, Vişirin. Şərqdə din əsasdır. Qərbdə fəlsəfə əsasdır. Bəli, gedirlər kilsəyə. Kilsə var, protestantizm də olub. Çox olar mərhələlər keçib. İndi olar bir qədər bu baxımdan sərbəstdir və elmlə din orada ayrılıb. Aha. Şərqdə dinlə yanaşı ənənədir. Bəli, o da yaxşıdır. Biz ənənəmizi, gözəl ənənələrimizi əlbəttə qoruyub saxlamalıyıq. Amma orada nədir? İnnovasiya. Fikir verin. Deməli, din, orada isə fəlsəfə. Yəni, azad düşünürəm ki, mənim xalqım üçün daha yaxşı nə ola bilər? Çünki dini ehkamçılıq aparır mühumata. Elma mənə gələcəm o sualı. Ənənə isə bir də innovasiya, bəli, ənənəni mənəvi nöqtəyi nəzərdən biz qoruyub saxlamalıyıq. Amma innovasiya, məsələn, hansısa texnologiyalarda, elmi texniki tərəqqi ilə bağlı olan, məsələn, elmlərdə, texnikada, texnologiyada, idarəçilikdə, siyasətdə, beynəlxalq münasibətlərində. Görün, mədəniyyət axı tam sosial sistemdir. Bəli. O yenilikləri ki, bizim xeyrimizədir, milli maraqlarımıza cavab verir, onları biz istifadə eləməliyik. Ona görə mənim müddəamda 4 dənə əsas prioritet var. Qeyd etdiyiniz. Yox, indi onu deyəcəm, deməmişəm. Aha, deyin, aha. Dövlət siyasətində 4 əsas prioritet var. Birinci, intellektual mədəniyyət. Çünki intellekti geriyə qalan xalq həmişə tapdaq altında qalar. Bu bir. Birinci, ən vacibidir bu. İnanın mənə, ən vacibi. İkincisi, etik mədəniyyət. Aha. Üçüncüsü, hüquqi mədəniyyət. Və dördüncüsü, idarəçilik mədəniyyəti. Əlbəttə, təbii ki, iqtisadiyyat
o əvəz olunmaz bir şeydir. Amma iqtisadiyyat özü özlüyündə mədəniyyətin ayrılmaz hissəsidir. Bunu çox adamlar bilmir indiyə qədər. İqtisadiyyat özü də əslində kulturologiyanın bir təsir hissəsidir. Kulturologiyan yox, mədəniyyətin tərkib hissəsidir. Baxın, bax, bu telefon, bax, konkret. Bu nədir? Maddi predmetdir. Bəli. Mən gəlirəm sizin yanınıza, cavan oğlanım, tələbəyəm. Deyirəm, Kamran müəllim, siz gözəl alimsiz, mənim ideyam var, gəlin bir belə mobil telefon yaradaq. Siz mənim ideyamı qiymətləndirirsiniz. Mən deyirəm, təəssüf ki, mən sizə ancaq ideya verə bilirəm, kömək elə bilmirəm, biliyim yoxdur. İqtisadi məsələ... Siz isə alimsiz. Bəli. Gəlin bunu eləyik, mən də sizə kömək eləyim. Siz də məni komandavızı götürürsünüz. Gözəl bir texnologiya yaradırsınız öz bilikləriniz əsasında və dünyada bu sahədə nə kimi əldə olunmuş nailiyyətlər var, hamısını istifadə edirsiniz, təhlil edirsiniz yaradıcı formada. Bura xam mal, avadanlıq, insan kapitali, maliyyə investisiyası cəlb edirsiniz, menecment yaradırsınız, bir sex mi, zavod mu, fabrik mi tikirsiniz və nəticədə bu iqtisadi predmet gəlir ərsəyə çıxır. Düzdür, bəli. İndi bu nədir? Maddi predmetdir, bəli. Amma bu mənim intellektual ideyamın və sizin elmi biliklərinizin materiallaşmasının nəticəsidir. Görürsünüz, bəli. İqtisadiyyatı bizə Allah Təala bəxş etmir. Allah Təala bizə ağıl bəxş edib, ürək bəxş edib, yaradıcılıq vasitəsilə, bilik, bacarıq, yaradıcı fəaliyyət vasitəsilə biz yaradırıq bütün ikinci süni təbiəti. Fuad müəllim, nəhayət bir sualım da olacaq, bəli, sonuncu. Siz bayaq mövhumatı qeyd elədiniz. Bəli. Yəni, din insanların ehkamıdır, din insanların belə deyək, bir idealıdır. Yəni, insanlar var ki, din yolunu seçir, bu normaldır. Amma cahillik deyilən bir anlayış da var və çox təəssüf ki, cahillik artmaqdadır. Xüsusilə də bu şərq ölkələrində. Bəlkə də bu siz dediyiniz şərqin fəlsəfə yox, daha çox dinə meylilməsindən irəli gəlir, amma hərçənd şərqdə də çoxlu filosoflar olub, mütəfəkkirlər olub. Fuad müəllim, cahilliyin qarşısını almaq üçün biz konkret, dinin cahilliyə çevrilməməsi üçün biz nə etməliyik? Ki, insanlar cahil yetişməsin. Tutaq ki, özür istəyirəm, 18 yaşında bir oğlan məktəbə getmək əvəzinə, elm təhsil almaq əvəzinə, yəni cahilliyə gedir. Və onun da nəticələrini biz gördük Suriyada, başqa ölkələrdə baş verən proseslər nəticəsində. Aydındır. Yenə də hamısı gəlir, çıxır təhsilin, əlavə kulturoloji təhsil, tərbiyənin üstünə və marifçiliyin. Gərək gənclərdən başlayaraq, ailələrdən başlayaraq, uşaqlardan başlayaraq, mütəxəssislərə qədər biz bunu aşılayaq, bu bilikləri verək, başa salaq ki, cəhalət şər və kasıblıqdır. Mədəniyyət isə başlayır nədən? Mədəniyyət xeyir, bilik, inkişaf və rifaqdır. Bax, bu qanundur. Bunları özdə uşaqları hamıya aşılamaq, başa salmaq lazımdır ki, mədəni biliklər, kulturoloji biliklər onların qüdrətidir. İnsanın qüdrəti tək fiziki qüdrətdə deyil axı. Öküzdür, şirdir, fildir, gör nə qədər insandan güclüdür. Amma bir insan öz ağlı ilə, biliyi ilə, bacarığı ilə, zəkası ilə böyük bir meşə içi dolu vəhşi heyvanlarına məhv eləyə bilər də. Amma məhv eləməmək üçün ona mənəviyyat lazımdır. Ona görə mədəniyyətin inkişafı, yüksək mədəniyyətlərin insanlığı, yüksək mədəniyyətli insanların formalaşması və inkişafı mən hesab edirəm ki, Azərbaycan üçün və bütün dünya üçün ən ümdə məsələdir. Fuad müəllim, təşəkkür edirik. Maraqlı, çox maraqlı müsahibəyə görə minnətdarıq sizə. Real TV-də Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının professoru, Simur Azərbaycan Mədəniyyət Assosiasiyasının prezidenti, tarix elmləri doktoru Fuad Məmmədovun profili idi. Sağ olun.